Aha, uşaqların səsləri gəlir. Nə olur, ay uşaqlar? Əla. Təbriklər. Dört qələbə aldınız. Təbriklər. Xeyir olsun. Birinci kim oldu? Hə. Eybi yoxdur. Əsas odur. Əsas odur iştirak etdiniz. Ondan da sonra qarib gəldiniz. Basketbolda. Bəli. İdmançımız. İdmançımız Ruslan. Neyin edin? Hə. Olsun. Təbriklər. İnşallah hər zaman qazanasınız. Birinci olasınız. Sağ olun.